İlahi, sənə and verirəm izzəti və cəlalıva. Sənə and verirəm yerin göyün mələklərinə. Sənə and verirəm Ramazan ayının ehtiramına. Bu əllər ki dərgahıva uzanıb, əl boş naumid qaytarma. Amin deyən dilləri lal öldürmə. İlahi, izzətin xatirinə izzətimizi əlimizdən alma. İlahi, bu gecə elədiyimiz ibadətləri, duaları bizdən qəbul elə. İlahi, sənə and verirəm Peyğəmbər Əhl-i Beyt hörmətinə. Bizi bu gecələrin bağışlananlarından qərar ver. İlahi, bizi şeytan, nəfs-i əmmarə şərrindən hifz elə. İlahi, ömrümüzün axırınacan bizə halal, minnətsiz ruzi mərhəmət elə. İlahi, bizi sənin yanında üzü ağ bəndələrindən qərar ver. İlahi, sənə and verirəm Əli ibn Əbi Talib hörmətinə, qəbrimizin ilk gecəsində, o qaranlıq, qorxulu gecədə Mövla Əmir-el Müminini başımızın üstündə hazır elə. Bizi ağamızın nur vilayətindən ayrı salma. İlahi, ürəklərimiz Kərbəla həsrətindədir. Sənə and verirəm bu gecənin hörmətinə, tezliklə İmam Hüseyn ağanın Kərbəlasının ziyarətin bizə nəsib elə. İlahi, İmam Rıza ziyarətin, bütün müqəddəs məkanların, Məkkə, Mədinənin ziyarətin bütün arzusunda olanlara nəsib elə. İlahi, sənin yanında ən şərafətli ölüm olan şəhadəti bizə nəsib elə. İlahi, şəhidlərimizin ruhlarını bizə duaçı qərar ver. İlahi, bizi şəhidlərimizin şəfaətindən binəsib eləmə. İlahi, əsgərlərimizi, zabitlərimizi, ordumuzu ağla gələn, gəlməyən bəlalardan hifz elə. Yaralı qazilərimizə tezliklə şifa, mərhəmət elə. İlahi, dünyanın insanlarını öz istədiyin yola hidayət elə. İlahi, sənə and verirəm bu ayın hörmətinə, bu gecələrin hörmətinə, bu ay ərzində elədiyimiz kiçik, naqis, naqabil əməllərimizi öz böyüklüyünə layiq şəkildə bizdən qəbul elə. İlahi, ailəmizdən, övladlarımızdan haqq düşməni, həqiqət düşməni qərar vermə. İlahi, sənə and verirəm salih bəndələr və bizi ən istədiyin bəndələrindən qərar ver. İlahi, bu gecə bütün dua eləyən, ibadət eləyən, əhya saxlayanların bütün hamısının şər'i olan hacətlərin rəva elə. Hamısının günahlarına qələm əfv çək. Dünyadan köçənlərimizi qəriq rəhmət elə. Qalanlarımızı haqqa hidayət elə. İmam Zaman ağanın mübarək olan qəlbin bizdən razı elə. Ağamızın zuhurunu tez elə.